Medical Media təqdim edir. Sponsor, nevroloq proloterapiya və kök hüceyrə mütəxəssisi uzman Aytən Əliyeva. Xüsusi sponsor, Bompani, İtalyan məişət avadanlığı. Mətbəx üçün hər şey. Sevil xanım, sağ gözü bağlayaq, zəhmət olmasa. Oxuyun hərfləri başdan. L, T, H, D, V, K, C, F, L, A, R, N, E, F, P. Əla, dönək. Sağlam gözlə 5 metr məsafədə hər kəs tabloda olan hərfləri oxumalıdır. Amma hər kəs də mi belədir? Əlbəttə deyil. 5 metr məsafədə tabloda olan hərfləri rahat sərbəst oxuya bilmirsinizsə, ola bilər sizdə kataraktadır. Katarakta mirvari su xəstəliyi kimi tanınan bir xəstəlikdir. 10-15 il öncə böyük bir faciə ilə nəticələnə bilərdi. Amma hal-hazırda günümüzdə biz nə görürük? 10-15 dəqiqə ərzində bulanmış billuru xaric edirlər. Gözün içinə süni bilur yerləşdirirlər və itmiş görməni bərpa etmək olur və edirlər. Hər zaman mı istədiyimiz kimi olur, hər zaman mı arzuladığımız kimi olur və bunun səbəbləri nədir? Həkimdən mi asılıdır əməliyyatın gedişatı və nəticəsi, yoxsa əməliyyat zamanı gözün içinə qoyulan linzanın növündən, əməliyyatın növündən, yoxsa əməliyyatın qiymətindən? Bu haqda və sağlamlığa aid bir çox sualları müzakirə etmək üçün studiyadayıq. Birazdan Salam Həyatın efirində. Gözdə görmənin zəifləməsi ilə müraciət etmişdilər. Görmə qabiliyyətim illər keçdikcə düşürdü. Heç nə görmürdüm. Əla, əla keçdi əməliyyatı. Göz almasının ultrasəs müayinə üsulu mövcuddur. Hal-hazırda bəbəyin arxasında bulanmış bilur qeyd olunur. Bu sual məhz pasiyentləri narahat edir. Alın qırışlar, qaş arası qırışlar zamanı istifadə edirik. Kök hüceyrə artıq öz sözünü demişdir. Hətta kişi qadın sonsuzluğunda çox yaxşı nəticələr göstərmişdir. Mirvari suyundan özünüzü xilas edə bilərsinizmi? Özünüzü müalicə edə bilərsinizmi? Xeyr, xeyr və bir daha da xeyr. Mirvari suyun müalicəsi heç bir damla ilə, heç bir məlhəmlə müalicə növü yoxdur. Yeganə effektiv və nəticə verən müalicə növü cərrahiyyə müalicə növüdür. Amma çox təəssüf ki, insanlar mirvari suyu katarakta əməliyyatına aid informasiyaları tam deyil. Ona görə biz bugün studiyamıza tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Nərminə xanım Hacıyevan dəvət etmişik ki, sizin suallarınıza cavab versin. Nərminə xanım, xoş gəlmişsiniz. Leyda xanım, çox sağ olun dəvətiniz üçün. Bugün biz bu studiyada katarakta mirvari su xəstəliyi ilə danışırıq və onun müalicə növləri ilə danışırıq. Müalicə növləri dedikdə əlbəttə ki, dərman müalicəsi yoxdur. Bunun bir mənalı bilsinlər pasiyentlərimiz və... Pasiyentlər deyirsiniz studiyada. Abdullah müəllim var. Abdullah müəllim, Abdullayev, xoş gəlmişsiniz. Və Sevil xanım Kərimi var. Xoş gəlmişsiniz Sevil xanım. Bəli, pasiyentlərim bizə müraciət etdikdə gözdə görmənin zəifləməsi ilə, yəni zəifləmə şikayətləri ilə müraciət etmişdilər və müayinə sırasında aşkar olundu ki, hər iki pasiyentimizdə mirvari su var. Mirvari su ümumiyyətlə nə deməkdir? Gözümüzün içində bilurun bulanması deməkdir və yaş ilə bağlı olan bir prosesdir. 50 yaşdan, 60 yaşdan yuxarı olan pasiyentlərdə 80-90% hallarda rast gəlinir. Sevil xanım, nə zaman gözdə görmə zəifliyi hiss eləmişsiniz? Bizə danışın. 3-4 ay bundan əzər gözüm bulanlıq görürdü. Mənim məsləhət gördülər sizi. Sizin yanınıza gələndə dediniz ki, kataraktadır. Tədricən mi oldu? Birdən-birə mi oldu? Yox, görmə qabiliyyətim illər keçdikcə düşürdü. Özüm dərziyəm, göz incəliyi lazımdır orada. Düşdükcə, axır ki, bu 3-4 ayda çox bulanırdı gözüm. Heç nə görmürdüm. Sizin məsləhət gördülər, gəldim yanınıza, dediniz ki, kataraktadır.
əməliyyat lazımdır. Ayın 22 girdik əməliyyata. 23 noyabr. Bəli. Aha. Noyabrın 23 girdik əməliyyata. Əməliyyat. Necə oldu əməliyyatınız? 11-15 dəqiqə çəkdi. Ağrı hiss eləmədim. Yəni ağrı yox idi. İndi əməliyyatdan sonra həlbət ki, hər şey biraz göynəmə olmalıdır. Aha. Seyir xanım, əməliyyatdan öncə neçə faiz görürdük? 8% demişdiniz. 8% görürdünüz. Yəni görmə tam düşmüşdü. Düşmüşdü, tam düşmüşdü. Hal-hazırda görmənin yaxşılaşmasını hiss eləyirsiniz. İndi çox-çox yaxşıyam. İnşallah ikinci gözü də hazırlaşır. İkinci göz artıq mane edir. Çünki burada, yəni ikinci gözümüzdə də mirvarisu var. Birazdan diaqnostika studiyamızda biz əyni olaraq muayenə edəcəyik və görəcəyik ki, doğrudan da görməsini bərpa etmişsiniz. Onu da qeyd edim ki, Sevil xanımda göz dibində şükür Allah bir problem yoxdur. Ona görə görməmiz çox yaxşıdır. Demək olar 100%-dir. Yəni mirvarisu əməliyyat etdikdən sonra görmə yüksək olur. O pasiyentlərdə kimdə ki, gözdə daha başqa bir əlavə xəstəliklər mövcud deyil. Amma hər pasiyent belə deyil. Məsələn, Abdullah müəllimdə mirvarisu vardı, amma yanaşı olaraq göz dibində senil makular distrofi idi, xan bilirsiniz. Yəni göz dibində makulanın, sarı ləkənin, mərkəzi ləkənin quruması belə deyək. Yaşla bağlı. Yaş ilə bağlı, bəli. Ona görə əməliyyat nə zaman hiss elədisiniz? Mən hiss elədim, evdəki görməm azalır, getdikcə. Dostlarla oturmuşdum, onlar məsləhət gördülər ki, get həkimə Zərfəliyeva, ona klinikaya get, orada yaxşı doktor var, Nərminə xanım Haziyeva. Onun yanında o məsləhət görsə, nə görsə, onu da deyəcəkdir sizə. Əməliyyatımız necə keçdi? Ağrı oldu mu? Əla keçdi əməliyyatım. Şükür. Doktor çox savadlı doktordur, Nərminə xanım. Xaricdə oxumuş, xaricdə gələn savadlı həkimlərdən biridir, çox yaxşı. Şimdi məsləhət gördü ki, yəni görmədə xeylaq yaxşılaşma hiss edirsiniz. Bəli, bəli. 10% görürdüm, dedi bir 50-60% faiz var. Niyə 50-60%? Çünki göz dibində dediyim kimi senil makular distrofi, yəni yaşa bağlı makular problem var və inşallah bu müalicə olub onu da. Bəli, bəli. Yəni başa saldı ki, hal-hazırda göz dibinin müalicəsi ilə mütləq davam edəcək ki, görməni bir daha da artıraq. Çünki katarakta da göz dibi müalicəsinə mane olur. Hal-hazırdan bir mane qalmadı. Əslində mən sizi təbrik edirəm. Yəni görməniz bərpa olunubsa çox sevindirici bir haldır. Sevil xanımı və Abdullah müəllimi təbrik edirik. Görmələri bərpa olunubdu, amma diaqnostika rubrikamızda göz müayinələrini davam edirik. Sevil xanımda bir göz əməliyyat olundu, bir göz hələ ki əməliyyat olunmadı. Mirvari suya görə, ona görə görməmizi yoxlayaq. Sevil xanım, sağ gözü bağlayın, əməliyyat olunan gözümüz ilə oxuyaq zəhmət olmasa aşağı sətiri. ALTOF. Əla, görməmiz 100%-dir. İndi o biri gözümüzü bağlayaq. Görmürəm. Yuxarı sətri də görmürsünüz? Zəif görürəm. Zəif görür, çünki gözümüzdə mirvari su var. Açaq gözümüzü, Sevil xanım, zəhmət olmasa dönün, mikroskopu qoyun çənənizi, alnınızı sökün, qırmızı ışığa baxın. Biomikroskopiya müayinəsi zamanı hal-hazırda sağ gözdə bəbəyin arxasında bulanmış bilur qeyd olunur. Gözümüzün bulanmış biluru mirvari su deməkdir. Yəni katarakta xəstəliyi deməkdir. Düz baxaq. Lakin sol gözdə əməliyyat olunduqdan sonra hal-hazırda bəbəyin arxasında şəffaf linza var. Ona görə göz 100% görür və Sevil xanım, biz artıq sağ gözümüzün əməliyyatına hazırlaşırıq. Onun üçün mütləq inşallah əməliyyatdan öncə biomikroskopiya əməliyyatdan öncə ultrasəs müayinəsi olunmalıdır. Ultrasəs müayinəmizi edək. Artıq studiyamızda bütün orqanları yoxlamaq üçün ultrasəs müayinələrimiz mövcud idi. Bugün studiyamızda hətta gözü yoxlamaq üçün gözün, göz almasının ultrasəs müayinə üsulu mövcuddur. Və biomikroskopiya, yarıqlı lampa, tonometriya, bütün bu cihazlara görə Araş Tibbi Avadanlıq Şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Bizə bu cür şərait yaradıblar və əziz pasiyentlər, əziz həkimlər, bunlar hamısı Azərbaycanda yerləşir. Bunların hamısını almaq üçün hər hansı bir ölkəyə getmək, zaman itirmək, məsafə itirməyə ehtiyac yoxdur.
Hər biri Azərbaycanda mövcuddur. Hətta bizim studiyamızda Nərminə xanım nə edirik? Leyda xanım, dediyim kimi, əməliyyat olunmayan gözü əməliyyatdan öncə mütləq ultrasəs müayinəsi olunmalıdır. Nəyə görə? Çünki bulanmış bilur gözümüzün önündə yerləşir. Göz dibi isə gözümüzün arxasında yerləşir və biz göz dibinin vəziyyətini mütləq aydınlaşdırmalıyıq, müəyyən etməliyik ultrasəsin cihazın vasitəsilə. Nəyə görə? Çünki bulanmış bilur ifrat dərəcədə bulananda biz göz dibinin vəziyyətini görmürük və əməliyyatdan öncə ultrasəsi etmək ilə göz dibinin qişalarının yerində olub-olmadığını müəyyənləşdiririk və pasiyentə əməliyyatdan sonra görmə barədə proqnoz veririk. Hal-hazırda ultrasəs müayinəsindəyik. Aşağı baxaq, zəhmət olmasa. Yəni, dalğaların vasitəsilə gördüyünüz kimi gözün bütün qişaların vəziyyətini göstərir. Və ən əsas da bilur öndə, bulanmış bilur gördüyünüz kimi gözün önündə bulanmış bilur yerləşir. Və biz göz dibin müayinəsini edə bilmirik deyənə mütləq ultrasəs müayinəsi olunmalıdır. Ultrasəs müayinəsindən sonra göz dibində qişaların yerində olub-olmadığı barədə dəqiq məlumat veririk. Burada qişalar gördüyünüz kimi yerindədir. Leyda xanım, zəhmət olmasa göstərərdiniz. Xariyyədəyə, torlu qişə, retina görsənir, hamısı yerindədir. Ona görə inşallah əməliyyatımızdan sonra görmə proqnozu yaxşı olacaq. Görməmiz 100% olacaq. Sol gözdəki kimi. Hal-hazırda ultrasəs müayinəmizdə başa çatdı. Bir sıra rutin müayinələr var əməliyyatdan öncə. Leyda xanım, əməliyyatdan öncə mütləq göz təzyiqi ölçülür. Göz təzyiqin qalxması, gözdə bilirsiniz, qara suyun xəstəliyin əmələ gəlməsi deməkdir. Ona görə mütləq bu barədə biz informasiya almalıyıq. Həm də elə olur, mirvari su yaranır, pasiyentlər vaxtında müraciət etmir. Mirvari su elə bir şeydir ki, yəni gözdə bilur bulandıqca sərtləşir, şişir, daşdaşır və göz strukturlarının hamısına təsir göstərərək gözdə göz təzyiqinin qalxması ilə müşahidə edilir. Yəni, mirvari su qara suya keçə bilər. Ona görə mütləq göz təzyiqi ölçək, keçək zəhmət olmasa. Həm əməliyyat olunan, həm olunmayan gözün təzyiqini mütləq ölçək. Aha, düz baxırıq. Sağ göz ölçüldü. Təzyiqimiz 16-dır. Leyda xanım, bildiyiniz kimi 21-ə qədər normadır. 16 normal göstəricilərdir. Və sol gözdə göz təzyiqimiz 17-dir. Yəni, hal-hazırda hər iki gözdə təzyiq yaxşıdır. Çox sağ olun, Sevir xanım. Minnətdaram. Heç bir insan qorxmasın ki, əməliyyat olacağım, görməyəcəm. Çalışın, həkimə tez gedin. Vaxtında gəlmək lazımdır, əlbəttə ki. Sevir xanım, sizdən soruşmaq istəyirəm, bax bu an. Əməliyyatdan qorxurlar, çəkinirlər və bəzən nəticələr müxtəlif olur. Əməliyyatdan sonra reabilitasiya çox vacibdir. Dərhal mı əməliyyatdan sonra yaxşı gördünüz? Bu, o, heç vaxt ola bilməz, dərhal görəsən. Bəs əməliyyat nə üçün alınır? O, yavaş-yavaş, göz yavaş-yavaş görməyə doğru gedir. Çox gözəl. Yəni, insanlara bir səbirlə yanaşsınlar bu prosesə. Bir zaman lazımdır ki, görmələri bərpa olsun. Görürsən, görməyinə operasiyadan sonra görürsən. Amma nəsə orada elə bir ki, mani olur. Leyda xanım, onu qeyd etmək istəyirəm ki, vaxtında müraciət etdikdə, yəni mirvari suyun yetişməmiş hallarında, belə deyək, mirvari su sulu, yumşaq olduğuna görə ultrasəs biraz daha az saniyələr işləyir və görmə dərhal günün səhərsi tam 100% olur. Amma siz bilirsiniz ki, pasiyentlər vaxtında müraciət etməyəndə, biraz gecikəndə evdə otururlar, keçər, düzələr, hansısa müalicələr edirlər. Artıq, dediyim kimi, bilur sərtləşir və ultrasəs daha çox işləyir. Ultrasəs işləyəndə gözümüzün ön qişasını, buynuz qişasını bulandırır və səhər buynuz qişada bir qədər ödəmlik müşahidə edilə bilər, amma o qorxulu deyil. Bu pasiyentlərdə görmə 2-3 gündən sonra daha da yaxşılaşır, çünki ödəm keçir. Ona görə biz də pasiyentlərə müraciət edirik, vaxtında gəlin çox xahiş edirik. Çünki vaxtında həm əməliyyatın sürəti tez keçir, həm əməliyyatdan sonra o görmənin yaxşılaşması tez bir zamanda bərpa olunur və proseslər daha tez sürət ilə baş verir.
Sevil xanım, çox təşəkkür edirik sizə. Bugün gəldiniz studiyada. Siz də öz əməliyyatlardan sonra nəticənizlə, bizlə öz fikirlərinizi, hisslərinizi bölüşdünüz ki, pasiyentlər qorxmasınlar, çəkinməsinlər, onlar da müraciət etsinlər. Götür-qoy zaman aparır, həm bizim həkimlərimizin zamanı aparır, həm sizin. O itirilmiş zaman əlbəttə ki, nəticəyə təsir edir. Çox sağ olun, Sevil xanım. Siz də sağ olun, təşəkkür edirəm. Biz isə davam edirik. Katarakta haqqında bir çox suallarınız var. İlk sualda kataraktanın yarama səbəbləri hansılardır? Leyda xanım, katarakta adətən yaşa bağlı pasiyentlərin gözlərində inkişaf edir və əslində bu fizioloji bir prosesdir, yəni olan bir haldır. Dediyim kimi, 50-60 yaşdan yuxarı olan pasiyentlərdən 80-90, hətta 95% hallarda rast gəlinir. Əlbəttə ki, kataraktan anadan gəlmə də növləri olur uşaqlarda, yəni uşaq artıq anadan gəlmə katarakta ilə doğulub. Və həm balacalarda, həm böyüklərdə mütləq əməliyyat ilə yalnız kataraktanı biz əməliyyat edə bilərik və kataraktadan pasiyentləri azad edə bilərik. Daha sonra hansı hallarda pasiyentlərdə yaranır. Bildiyiniz kimi, şəkərli diabet olan pasiyentlərdə. Şəkərli diabet olan pasiyentlərdə daha gənc yaşlarda əmələ gəlir və ümumiyyətlə, şəkərli diabet olan pasiyentlərdə tək mirvari suyu, hətta göz dibində də diabetik retinopatiya xəstəliyi yaranır. Başqa hallar, bəzi pasiyentlər... Zərərli vərdişlər, günəş təsiri... Bəli, günəş, əlbəttə ki, günəş şüaları çox mənfi təsir göstərir və elə olur, pasiyentlər bizə müraciət etdikdə birinci sual, həkim, mənim gözümdə katarakta mirvari su varmı? Əgər yoxdursa, nə edim ki, inkişaf etməsin, heç yaranmasın? Bəlkəm hansısa konservativ müalicələr, yəni dərmanlar ilə müalicə edim, töküm, katarakta yaranmasın ya da əgər artıq yaranıbsa, inkişafın qarşısını alım. Xeyr, heç bir dərman müalicələri ehtiyac yoxdur. Yalnız gün eynəklərin, yəni taxmağın vasitəsilə, gün eynəklərin istifadəsinin vasitəsilə siz kataraktanın yaranmasının qarşısını ala bilərsiniz. Ya da əgər katarakta artıq yaranıbsa, onun sürətli yetişməyin qarşısını ala bilərsiniz. Çünki bildiyiniz kimi, günəş şüaları çox böyük mənfi təsir göstərir. Bütün göz strukturlarına, tək bilura yox, göz dibinə də. Pasiyentlər deksametazon tərkibi, yəni qarmanal dərmanları istifadə etdikdən sonra heç həkimin nəzarətsiz steroid deyilən katarakta əmələ gəlir. Yəni, həmin dərmanlar əks təsirlərinə görə, belə deyək, gözdə mirvari su yaradır. Pasiyentlər ən çox ağrıya reaksiya verirlər. Katarakta zamanı ağrı olurmu? Hal-hazırda ən müasir üsullardan biri fakoemulsifikasiya üsulu ilə biz əməliyyat edirik. Bu nə üsuldur? Yəni, yalnız 2 mm kəsik ilə, təsəvvürünüzə gətirin, çox kiçik bir kəsik ilə gözü daxilinə ultrasəsin vasitəsilə, lazerin vasitəsilə ultrasəs daxil olunur. Kisənin içində də bilir, kisənin ön divarını biz xaric edirik. Ultrasəsin vasitəsilə yetişməmiş halda, yəni sulu şəkildə bilur gözdən xaric olunur və daha sonra həmin 2 mm kəsikdən gözün içinə linza implantasiya olunur. Yəni linza daxil olunur. Bununla da əməliyyat bitir. Hardasa 10 dəqiqə, 15 dəqiqə çəkir. Yəni dediyim kimi canlı biz bunu görürük. Bəli, canlı görürük, əməliyyat gedir. Hardasa 10 dəqiqə, 15 dəqiqə çəkir, amma vaxtında pasiyent müraciət etdikdə, yəni yetişməmiş halda. Gözdən bilur bulanır. Amma deyirlər ki, yetişməyibdir. Yetişməlidir mi? Gözləmək lazımdır mı? Yoxsa dərhal əməliyyata götürmək lazımdır? Çox gözəl sualdır və ən çox bu sual məhz pasiyentləri narahat edir. Bəs mən eşitmişəm ki, əvvəllər yəni biz gözləyirdik ki, katarakta yetişsin, daha sonra əməliyyata gəlim. Yanlışdır. Nəyə görə? Çünki daha öncələr başqa üsullar mövcud idi, yəni gözdə yekə kəsik aparılırdı və həmin yekə kəsikdən bilur parçalanmamış vəziyyətdə bütöv şəkildə gözdən xaric olunurdu və bu əməliyyatı icra etmək üçün bilurun yetişməyini gözləyirlər. Yetişəndə sərtləşir, daşlaşır və daha rahat çıxır, belə deyək. Lakin hal-hazırda dediyim kimi üsullar müasirləşib fakoemulsifikasiya yolu ilə, yəni ultrasəslə, lazerlə bilur gərək parçalansın və parçalanmaq üçün o daha yumuşaq şəkildə olmalıdır, yetişməmiş vəziyyətdə olmalıdır ki, kəsik böyük yox, 2 mm olsun. Və pasiyent bu əməliyyat zamanı ona görə də ağrı hiss etmir, çünki kəsik yalnız 2 mm-dir.
Amma patient əgər gecikib, gözləyib evdə, yaxınlaşıb, bilur artıq ifrat dərəcədə yetişib, 2 mm kəsikdən artıq etmək mümkün olmur. Çünki ultrasəsin gücü də çatmayacaq. Artıq bildiyiniz kimi, bilur bir kisənin içindədir, kisənin bağları zəifləyir və ultrasəs ilə artıq elə an gəlib çıxır ki, təhlükəli hətta olur, çünki ultrasəs daha çox işləyəcək və kisədə daha çox problemlər yarana biləcək. Ona görə məcbur olaraq o köhnə usula daha yekə kəsiyə keçirik. Ona görə xahiş edirəm, pasientlər gözləməsin, müraciət edirəm. Gözləməsin, vaxtında gəlin ki, biz həmin çox rahat yolu ilə, ultrasəs ilə, lazer ilə sizi bu problemdən azad edə bilək. Daha sonra, əməliyyatdan sonra özünü necə qoruyacaq? Xüsusi damcılar tökülür. Özünü qorumalıdır. Biz ona ətraflı başa salırıq və onu da qeyd etmək istəyirəm ki, bəzi pasientlərə də göz dibi görsənməndiyinə görə, yəni bilur gözümüzün önündədir, göz dibi arxadadır. Bilur bulanlıq olanda göz dibini görmürük. Bəli, ultrasəsin müayinəsinin vasitəsilə qişaların yerində olub-olmadığını bilə bilərik, amma hansısa xəstəliyin olub-olmadığını bilə bilmərik. Ona görə pasientə ətraflı başa salırıq ki, göz dibi mütləq əməliyyatdan sonra bir daha, bir həftə ya da 10 gün sonra yoxlanılır. Artıq əməliyyatdan sonra gözünün içində şəffaf linza olanda biz bir daha müayinə edirik, bəbəyi genəldirik və bir daha göz dibinin vəziyyətini kontrol edirik. Əgər göz dibi vəziyyəti normaldırsa, heç bir problem yoxdur, amma bizim Abdullah pasientimizdəki kimi hansısa xəstəliklər baş verə bilər, təəssüflər olsun ki, yaşa bağlı diabetik retinopatiya, görmə sinirində hansısa problemlər, o xəstəliklər barədə pasientləri ətraflı məlumatlandırırıq və əlbəttə ki, bu xəstəlikləri müalicə edirik ki, göz həmişə yaxşı görsün. 1950-ci ildə tanınmış oftalmoloq Ridley artıq oftalmologiya üçün böyük bir kəşf etmişdi. Bu gün biz anlayırıq ki, çox böyük bir kəşf idi və kömək idi, amma o zaman öz kolleqaları tərəfindən böyük bir tənqidlə qarşılaşmışdı. O zaman oftalmoloqlar anlamırdılar ki, bu kataraktanın gələcəyidir. Sonra əlbəttə modifikasiya getdi, linzaların növləri dəyişildi. Hal-hazırda göz içi linzalar haqqında danışanda nəyə fikir verməlidirlər pasientlər? Hansını seçirlər? Onların seçimi düzgündürmü? Həkimin seçimi düzgündür? Və linzaların seçimi əməliyyatın nəticəsini necə təsir edə bilər? Monofokal linzalar, bifokal linzalar, trifokal ya da multifokal linzalar mövcuddur. Onların fərqi nədən ibarətdir? Monofokal linzalar, yəni artıq adından bilinir, yalnız bir məsafədə gözəl görmə verir və adətən bu məsafə uzaq məsafədir. Baxın, 40 yaşdan sonra hər normal pasient gözdə heç bir xəstəliyi olmasa, yaxına baxanda eynəklərdən istifadə etməlidir. Bu, normal bir haldır və bizim dilimizdə bu presbiopiya deməkdir. Çünki artıq gözümüzdə fokus edən əzələ zəifləyir və yaxına baxanda müsbətli eynəklərə ehtiyac olur. Monofokal linzalar, yəni onların gözə implantasiyasından sonra pasient uzağı çox gözəl görəcək. Amma yaxına baxanda yenə də normal insan kimi eynəklərdən istifadə etməli. Ehtiyac davam edir. Bəli, eynəklərə ehtiyac davam olacaq. Sponsor: nevroloq proloterapiya və kök hüceyrə mütəxəssisi uzman Aytən Əliyeva. Xüsusi sponsor: Bompoli, İtalyan məişət avadanlığı. Mətbəx üçün hər şey. Daha sonra bifokal linzalar çıxdı. Həm uzaq, həm yaxın məsafəni çox gözəl görməklə təmin edir. Amma onların mənfi cəhəti odur ki, orta məsafəni pasient zəif görür. Ona görə daha sonra multifokal linzalar yarandı və multifokal linzalar çox gözəl linzalar, çünki hər məsafədə aydın görmə verən bir linzalardır. Yalnız, yəni onların bir neçə adı var, ahılı lens, ahılı mərcək və lakin onların implantasiyası bəzi pasientlərə əks göstərişdir. Hansı pasientlərə? Yəni, hər pasientə biz onu məsləhət görmürük. Biz təklif edirik, məsləhət görürük. Elə pasient var. Kimlərə olmaz? Məsələn, multifokal linzalar 40-60 yaş arası yaş qrupa çox gözəl nəticə verir və əgər gözdə heç bir başqa xəstəlik mövcud deyilsə,
Əgər pasiyent 60 yaşdan daha yaşlıdırsa, 70 yaşı var, 80 yaşı var, gəlir. Həkim, mən eşitmişəm ki, yəni belə bir linzalar var. Mən elə istəyirəm ki, heç yaxına baxanda da eynəklərdən istifadə etməyim. Yəni artıq bu barədə eşidib, lakin biz həkim kimi ona təklif etməliyik, başa salmalıyıq ki, xeyr, yəni sizə məsləhət deyil. Çünki nəyə görə? Bu linzaya neyroadaptasiya deyilən bir mexanizm var. Yəni bu linzaya pasiyent örgəşməlidir və 60 yaşdan sonra artıq yaşlarına görə onlar onlara adaptasiya, yəni örgəşə bilmirlər və bu onların yaşa toxundunuz. İnsanın 80, 85, 90 yaşı varsa katarakt əməliyyatını etdirməlidirmi? Əlbəttə etdirməlidir. Lap belə deyək, 100 yaşında da olsa katarakt əməliyyatı olunmalıdır. Əziz izləyicilərimiz, katarakt diaqnoz qoyulubsa, əlbəttə burada əməliyyat zəruridir. Başqa bir növ müalicə növü axtarmayın. Yoxdur. Azərbaycanda yox, dünyada yoxdur. Onun yeganə yolu əməliyyat növüdür. Ona görə bu qədər bugün zaman ayırdıq. Sizi narahat edən sualların üzərində qurduq. Bu sualların da hamısına studiyamızda tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Nərminə xanım Hacıyeva cavab verdi. Nərminə xanım, son sözləriniz və izləyicilərimizə buradan bəlkə deyəcək sözləriniz var. Əlbəttə ki, biz həkim kimi həmişə siz barədə fikirləşirik, sizin qayğısını çəkirik. Çünki görmə dediyim kimi hər şeydir. Bizim pasiyentlər biraz fikirləşirlər ki, görməm zəiflədi, bəlkə hansısa müalicələr edim, bəlkə keçəcək, bəlkə mənə elə gəlir, gözlüyüm, oturum evdə, həkimə getməyim. Bəziləri həkimə gəlməkdən belə qorxurlar, çünki əməliyyat sözü eşidəndə artıq heç həkimə getmək istəmirlər. Amma bugünkü pasiyentlərimiz nümunə kimi, yəni onu nümunə kimi özlərinə götürə bilərlər. Yəni bizim mərkəzə bizə müraciət edə bilərlər və ən əsas odur ki, vaxtında müraciət edin. Təşəkkür edirəm əziz izləyicilərimiz. Ən əsası sizi narahat edən bütün sualları əməliyyatdan öncə həkiminizə ünvanlayın. Əməliyyat boyunca belə həkiminizlə söhbət edin. Əməliyyatdan sonra belə sizi narahat edən sualları qonşulardan, qohumlardan cavab gözləməyin. Həkiminizlə sıx əlaqədə olun, ona suallarınızı verin, sizə izah etsin, reabilitasiya dövründə sizə kömək etsin. Çünki bəzən nəticə əməliyyatın gedişatından asılı deyil, bəzən nəticə sizin psixoloji durumunuzdan asılıdır. Qorxduğunuz halda istədiyiniz nəticəni ala bilmirsiniz. Gözünüzdən diqqətli olun, özünüzdən diqqətli olun ki, bu həyatı gözəl görə bilərsiniz. Botulina toksin, neyrotoksinlə hazırlanan çox güclü bir zəhərdir. Amma ona baxmayaraq, doğru, düzgü istifadə etsək və istifadə edirik estetik cərrahiyyədə, estetikada, kosmetologiyada, estetik kosmetologiyada öz sözünü deyən bir prosedurdur, inyeksiyon prosedurdur. Çox doğru düzgün istifadə edəndə çox gözəl nəticələr almaq olur. Bu haqda daha ətraflı danışmaq üçün və mifləri, artıq miflər haqqında danışaq, nəyi düz bilmirik, nəyi düz bilirik, necə istifadə etmək lazımdır? Studiyamıza həkim kosmetoloq Günel xanım adı Gözəlovanı dəvət etmişik. Günel xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm İlda xanım dəvətiniz üçün və belə maarifləndirici verilişlərin olması həqiqətən çox sevindirici haldır. Buna görə də ayrıca təşəkkür edirəm sizə. Hər kəs eşidir botulina toksin, amma insanlar ona botoks deyirlər. Nədir bu botoks? Botulina terapiya botulina neyrotoksindir tərkibi. Mən maksimum belə deyək, tamaşaçılara anlaş olan dildə danışacağam. Botulina neyrotoksindir. Bu, Clostridium botulino bakteriyasından alınıb və tərkibi Clostridium zülaldan ibarətdir. Məhz bu zülalda preparat nə qədər təmizlənərsə, preparat bir o qədər keyfiyyətli və orqanizma zərərsiz hesab olunur. Biz vurduğumuz əzələni lokal olaraq blok edirik. Həmən əzələdə, belə deyək, əzələnin aktivləşdirən asetil xolin reseptorları vardır. Məhz bu reseptorları biz
biz blok edirik sinir keçiricilərini azaldırıq və nəticədə əzələ az hərəkət etməyə başlayır və qırışlarımız azalmağa başlayır. Ümumiyyətlə qırışlara gəldikdə qırışlarla iki cür qırışlar var. Bir mimiki dinamik qırışlar və statik qırışlar. Əgər biz hərəkət zamanı üzümüzdə olan mimika zamanı etdiyimiz qırışlar mimiki qırışlar hesab olunur. Statik qırışlar isə sakit dayandığımız vaxt üzümüzdə görünən qırışlar. Məsələn, dəridə artıq qat atıbdı, çat atıb bu kimi qırışlar statik qırışlar adlanır. Məhz botulino terapiyanı biz vaxtında etdikdə mimiki qırışların statik qırışlara keçməsinin qarşısını alırıq. Bildiyimiz kimi statik qırışlar bizə yaş verir, xoşa gəlməz belə deyək bir vəziyyət yaranır üzümüzdə. Ona görə bu xoşa gəlməz halın qarşısını almaq üçün mütləq vaxtında botulino terapiyadan istifadə etmək lazımdır. Xoşa gəlməz qırışlar vaxtında, vaxtı nə vaxtdır? Nə zaman müraciət etməlidirlər ki, o xoşa gəlməz hal olmasın? Xoşa gəlməz hal, ümumiyyətlə prosedurların heç vaxtı yoxdur. 18 yaşdan yuxarı göstərişdir. Əgər aktiv mimika varsa, qırışlara meyillidirsə, mütləq botulino terapiya proseduru göstərişdir. Miflər haqqında danışaq çox vacibdir. Nəyi düz bilmirlər? Yanlışlıqlar haqqında danışaq. Miflər, çox miflər var. Mənə də yaxınlaşırlar pasiyentlər. Deyirlər ki, Günel xanım, mən eşitmişəm ki, bir dəfə eləsəm və sonra proseduru etməsəm, üzümdə daha çox sallamalar ola bilər. Daha çox botulino terapiya qarşı həssaslıq yarana bilər. Bir dəfə eləsəm, mütləq bunu təkrar eləməliyəm. Yox, əksində belə bir hal yoxdur. Heç bir həssaslıq yaratmır botulino terapiya. Əksinə siz bir dəfə eləməklə bir xeyli müddət, belə deyək, bir il özünü özünüzü daha qocalığınızı daha qabaq atmış ola bilərsiniz. Orqanizm tərəfindən bu həssaslığı yaratmır. Həkim kosmetoloq kimi ən çox hansı nahiyələrdə çalışırsınız? Ümumiyyətlə botulino terapiya göstərişlər haradır? Alın qırışları dediyimiz alın qırışlar, qaş arası qırışlar zamanı istifadə edirik. Daha sonra göz ətrafı qırışlar, qaz ayağı qırışları deyilir buna. Bu hallarda istifadə edirik. Daha sonra mimika zamanı burun üzərində yaranan qırışlar var. Onu götürmək üçün istifadə edirik. Daha sonra gülüş zamanı damağın görünmə halları olur. Bu da estetik gözəl görünmür. Bu halı aradan götürmək üçün məhz botulino terapiyadan istifadə edirik. Daha sonra üz, elə deyək, iri üzlər olur. Hansı ki, masseter botoks deyirik buna. Çeynəmə əzələləri gərgin olan pasiyentlərdə biz bu botoksu edirik. Üzdə daha incə, daha gözəl üz quruluşuna sahib oluruq. Sonra, demək, boyun platizma əzələsi var. Boyun əzələləri gərginlik zamanı yaranır. Bu sanki bu gərgin olanda üzümüz sanki aşağı düşür. Daha bizə qoca, yaşlı görkəm verir. Məhz bu əzələni də biz botulino terapiya proseduru etdikdə çox gözəl nəticə alırıq. Üzə sanki lifçik verir, çox gözəl görüntü alırıq. Botulino terapiya da miflərdən biri də ondan ibarətdir ki, yalnız xanımlar istifadə edirlər, amma son zamanlar biz əks bir hal görürük. Burada bəylər də müraciət edirlər. Onlarda da nəticə bu qədər gözəl olur mu? Çox gözəl. Ümumiyyətlə sevindirici haldır. Bəylərimiz də bu prosedurlardan istifadə edirlər. Bəylərin ən çox müraciət etdikləri hallar hipergidroz zamanı müraciət edirlər. Belə ki, hipergidroz nədir? Demək, aşırı tərləmə. Bu ən çox qoltuq altında, ovuc içində, ayaq altında olur bu tərləmələr və bu da diskomfort yaradır əlbəttə ki. Daha çox bəylərdə bu hallar müşahidə olunur deyənə, bəylər bu hallarda çox müraciət edirlər və çox gözəl nəticələr əldə edirik. Bəs bu hipergidrozun müalicəsindədir. İstəyirəm əks göstəriş haqqında danışaq və düzgün olunmayanda botulino terapiya, bunların səbəbləri necə etsək düzgün olmur, kimlər edirlər bunu, insanlar bu haqda bilsinlər. Çünki əks göstərişlər və fəsadları haqqında, fəsadlardan biri bəzən qadınlar daima təəccüblü vəziyyətdə qalmış olurlar və bir çoxları bir-birinə bənziyirlər və hər bir situasiyada sanki təəccüblənirlər. Bir fəsad, bir də həkim oftalmoloq kimi istərdim bunu vurğulayam ki, botulinotoksin ən çox fəsadı biz həkimlər görürük, ptozu, yəni üst qapağın aşağı düşməsi prosedurdan sonra, dərhal prosedurdan sonra bizə müraciət edirlər. Niyə olur, onun səbəbini izah ediniz əvvəl olmasın? İlk öncə onu deyim ki, əgər düzgün preparatdan istifadə olunmadıqda, sertifikatdan keçmiş preparatlardan istifadə etmədikdə, məhz bu hallar, ptoz halları, atrofiya, iflic kimi hallarla üzləşə bilərik və düzgün mütəxəssisə müraciət etmədikdə də biz bu hallarla rastlaşa bilərik. Belə ki, biz botulino toksin düzgün əzələyə
vurulmalıdır, düzgün dozayla vurulmalıdır ki, heç bir difuziya yaratmasın və digər əzələləri də atrofiya uğratmasın. Əgər yenə deyirəm, düzgün vurulmadıqda məhz bu hallarla rastlaşırıq, xoşa gəlməz hallar əlbəttə ki yaranır və bunu aradan götürmək xeylən vaxt tələb edir. Studiyamızda Günel xanımın pasiyenti Pərvanə xanım Orucuva var. Pərvanə xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Pərvanə xanım, çox gənc və gözəl bir xanımsınız. Sizə bu prosedur lazımdır mı? Günel xanım, lazımdır mı? Pərvanə xanım mənə müraciət etdi, botulinum terapiya istədi. Əlbəttə, gənc olduğuna görə mən də məsləhət görmədim. Deyir, mənə kompleks yaradır bu mimiki kompleks qırışlarım. Kompleks mi yaradır sizdə? Bəli, güləndə, istər-istəməz gündəlik həyatımızda danışırıq, mimikalarımız yaranır, qaşlarımızda göz ətrafı qırışlar yaranır. Ona görə də ehtiyac olduğunu düşünürəm. Yüngül baş ağrılarınız ola bilər, bu normaldır. İstəsəniz ağrı kəsici qəbul edə bilərsiniz və isti duş bu günlərim qəbul etməyin. Sabahdan isə normal həyatınıza davam edə bilərsiniz. Doktor, nəticəni nə vaxt görə bilərik? İnşallah 2 həftə ərzində nəticəni görəcəyik və studiyaya bir yerdə yaxınlaşarıq. İzləyicilərimiz də canlı şəkildə nəticə ilə tanış olarlar və əminəm ki, çox gözəl nəticə əldə edəcəyik. Son olaraq qeyd etmək istəyirəm ki, ümumiyyətcə qocalıq prosesi normal bir prosesdir, fizioloji bir prosesdir. Biz bunu heç bir şəkildə dayandırmaq istəmirik, dayandıra da bilmərik. Sadəcə tibbin bizə verdiyi imkanları nəzərə alaraq bu müasir prosedurlardan vaxtı-vaxtında istifadə etməklə daha gözəl, daha baxımlı qala bilərik və nəticədə daha özgüvənli ola bilərik və nəticə olaraq da qocalığımız daha düzgün, daha səliqəli şəkildə gedər və hər yaşda gözəl qalmağı bacarır. Təşəkkür edirəm. Bugün studiyamızda həkim kosmetoloq Günel xanım adı Gözəlova idi və pasiyenti Pərvanə xanım Orucuva idi. Bugün tibbin bizə yaratdığı imkanlardan istifadə edirik. Hər kəs qocalsın, qocalıq gözəldir, amma hamı hal-hazırda gənc qalmaq istəyir, hətta qoca yaşında və bu mümkündür. Bu mümkündür və yaşlanmanın qarşısını almaq mümkündürsə, sadəcə onu doğru düzgün etmək lazımdır ki, fəsadlarını görməyəsiniz. Son illər öz təsdiqini tapmış kök hüceyrə haqqında bir çox məlumat verəcəyik hər verilişimizdə mütəmmədə olaraq. Çünki kök hüceyrənin istifadəsi tibbin bütün sahələrində aktualdır və gözəl nəticələr verir. Kök hüceyrə haqqında studiyamızda hər verilişimizdə həkim nevroloq, kök hüceyrə prolototerapiya mütəxəssisi, eyni zamanda regenerativ tibb mütəxəssisi həkim nevroloq Aytən xanım Əliyeva verəcək. Kök hüceyrələr başqa cür hüceyrələrə diferensiyasiya edə bilən hüceyrələrə deyilir. Onlar həmçinin bölünərək özlərinə bənzər kök hüceyrələr yarada bilir. Bu hüceyrələr həmçinin sütun və kötük hüceyrələr də adlandırılır. Bu hüceyrələr vasitəsilə ayrı-ayrı hüceyrələrin toxumalarını və tam bir orqanizmi kodlaşdırmaq mümkündür. Bir az da kök hüceyrələrin tarixi barədə. İlk dəfə 1978-ci ildə insanın göbəkciyəsindən alınmış qanda kök hüceyrələr kəşf olundu. 1995-ci ildə ilk dəfə primatlardan kök hüceyrələr alındı. 2006-cı ildə artıq diferensiyasiya olunmuş hüceyrələrin yenidən proqramlaşdırılması vasitəsilə hüceyrələrə çevrilməsi texnologiyası hazırlandı. Bu hüceyrələr məcburi pluripotent, yəni kök hüceyrələr adlandırıldı. Kök hüceyrələrin tətbiqi və əhəmiyyəti haqqında silsilə olaraq Salam Həyat verilişində sizi daha da dərindən məlumatlandıracaq. Odur ki, bizimlə olun. Çox sağ olun, Leyda xanım. Təşəkkürümü bildirirəm sizə, məni bu verilişə dəvət etdiyiniz üçün. Bilirsiniz ki, son zamanlar həqiqətən də çox aktualdır kök hüceyrələr. Yəni, çox insanlarda suallar yaradır. Yaradır ki, kök hüceyrə nədir? Yəni, təbii ki, biz hamımız bilirik ki, bizim orqanizmamız orqan toxuma hüceyrələrdən təşkil olunmuşdur. Təbii ki, kök hüceyrələr elə bir hüceyrələrdir ki, bu hüceyrələr daima özlərin yeniləmə bilmə xüsusiyyətinə malikdir. Və
Son zamanlar ilmi araştırmalar nəticəsində bu kök hüceyrələrin özlərini yeniləmə xüsusiyyətindən istifadə edərək bir çox xəstəliklərin müalicəsində nailiyyətlər əldə olunmuşdur. Və hal-hazırda da bu hüceyrələrin bir-birini necə stimul etməsin, bir-birinə necə siqnal ötürülməsi hal-hazırda yenə də araşdırılır və hansı xəstəliklərdə hansı effektlər verilir, hansı müalicələr aparılır. Hələ də mən deyərdim ki, bu araşdırmalar aparılır. Amma buna baxmayaraq, kök hüceyrə artıq öz sözünü demişdir. Yəni, hansı ki biz bunları estetik sahədə cavanlaşmada, bir çox xroniki oynaq xəstəliklərində, onurğa xəstəliklərində, saç tökülməsində, yəni, belə deyim, hətta kişi qadın sonsuzluğunda deyərdim ki, çox yaxşı nəticələr göstərmişdir. Kök hüceyrələr haqqında çox danışmaq olar. Mən çalışacağam bu günləri qısa konkret sizə məlumat verim kök hüceyrələr haqqında. Kök hüceyrələr differensiasiya olunmamış hüceyrələrdir və bunların da ən əsas xüsusiyyəti ondan ibarətdir ki, kök hüceyrə hansı toxumaya köçürülərsə ona çevrilə bilmə qabiliyyətinə malikdir. Və bu qabiliyyətdən istifadə edərək bir çox xəstəliklərin müalicəsində tətbiq olunur. Məsələn, birim misal göstərmək istərdim oynaq xəstəlikləri. Bilirik ki, oynaq xəstəliklərində qığırdağın yeyilməsi ilə gedən artroz xəstəliyi hal-hazırda çox yayılmışdır. Və belə deyərdim ki, oynaq xəstəliklərində bu qığırdağın zədələnməsi ilə gedir. Və bu qığırdağın zədələnməsi olduqda artıq təbii ki, xəstəliyin öz əlamətlərin özün göstərir. Və kök hüceyrə ilə müalicədə biz kök hüceyrəni oynağa yeritdikdə belə deyərdim ki, artıq qığırdağın bərpası gedir. Təbii ki, mən belə izah edim ki, bu xəstəliyin oynaqda qığırdağın tətbiqi kök hüceyrələrinin müalicəsində erkən mərhələdə lazımdır. Çox zamanlar pasientlərimiz gec zamanlar gəlirlər 4-cü mərhələdə. Yəni, o zaman təbii ki, kök hüceyrə ilə müalicə o qədər də effekt vermir. Ona görə bu müalicə elə bir müalicədir ki, vaxtında buna müraciət etmək lazımdır. Mən indi bu qısa bu sadəcə olaraq qığırdağı nə üçün dedim? Onun üçün dedim ki, insanlarda bir fikir yaransın ki, necə olur bu? Onun üçün məsələn. Amma ümumi kök hüceyrənin alınması üçün təbii ki, laboratoriya lazımdır. Laboratoriya olmasa, yəni kök hüceyrələr alına bilməz və kök hüceyrənin çox müxtəlif növləri vardır. Belə deyim, alogenik kök hüceyrələrimiz var, bir də otolog kök hüceyrələrimiz var. Alogenik kök hüceyrə nədir? Alogenik kök hüceyrə dedikdə biz artıq hər hansı bir donordan istifadə edirik. Yəni biz öz orqanizmamızdan istifadə etmirik. Öz orqanizmamızdan heç bir material alınmır. Ancaq otolog kök hüceyrələrdə isə artıq biz öz orqanizmamızın hüceyrələrindən istifadə edirik və material öz orqanizmamızdan götürür. Və el arasında bilirsiniz ki, kök hüceyrənin alınması əsasən demək hal-hazırda ən çox yayılıb yağdan alınan kök hüceyrələr, dəridən alınan kök hüceyrələr, sümük iliyindən alınan kök hüceyrələr və kardon deyirlər ki, göbək bağından alınan kök hüceyrələr hal-hazırda daha çox istifadə olunur bu xəstəliklərin müalicəsində. Yağdan alınan kök hüceyrələr stromal vaskulyar fraksiyon, belə desəm, damarın stromal damardan götürülür bu kök hüceyrələr və bu kök hüceyrələr xüsusi ferment vasitəsilə təbii ki, laboratoriyada alınır və hansı ki, xəstələnmə nahiyələr var ki, biz onların bərpasında istifadə edirik. Bundan əlavə, məsələn, dəridən alınma kök hüceyrə var ki, bu adlanır fibroblast kök hüceyrələr. Bu fibroblast kök hüceyrələrin alınması üçün də artıq GMP laboratoriya deyilən bir laboratoriya, daha yəni mükəmməl bir laboratoriya vardır ki, bu laboratoriyadan istifadə olunur. Və bu hüceyrələr artıq həm mən dediyim o mükəmməl olan
olan laboratoriyada artıq 100 milyonlarla biz kök hüceyrələri alıb tətbiq edə bilirik. Bundan əlavə mən daha bir məlumat vermək istəyirəm ki, mən ilk dedim ki, alogenik kök hüceyrələr təbii ki, bu birinci mən onu qeyd etdim ki, alogenik kök hüceyrələr göbək bağından, kordondan alınan kök hüceyrələrdir. Və bu kök hüceyrələrin üstünlüyü ondan ibarətdir ki, bu bir çox xəstəliklərin, hətta autoimmun xəstəliklərin, bir çox xroniki xəstəliklərin müalicəsində istifadə olunur. Ortopediyada, oynaq xəstəliklərində, onurğa xəstəliklərində istifadə olunur. Saç tökülməsində istifadə olunur. Autoimmun xəstəliklərində istifadə olunur. Bir çox metabolik pozulmalarda ilə pozulmalarla gedən xəstəliklərdə biz daha çox tətbiq edirik. Təşəkkür edirəm əziz izləyicilərimiz. Kök hüceyrə haqqında hər zaman verilişimizdə Aytan xanım bizləri hamımızı maarifləndirəcək və sizə də maraqlıdırsa da Aytan xanım öz nömrəsinə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz, müraciətlərinizi edə bilərsiniz. Tib nə edir? Tib sürətlə dayanmadan inkişaf edir. Biz həkimlər nə edirik? Biz də sürətlə inkişaf edirik ki, tibdən geri qalmayaq. Nə üçün bunu edirik? Bunu edirik ki, sizə lazım olan an kömək əlimizi sizə uzada bilək. Ona görə hər şənbə bazar 14:00-da Xəzər TV-nin efirində sizinlə səbirsizliklə görüşməyə tələsirik. Bizi izləməyə davam edin. Amma bugünlük bu qədər. Sponsor: nevroloq proloterapiya və kök hüceyrə mütəxəssisi uzman Aytən Əliyeva. Xüsusi sponsor: Bomboli İtalyan məişət avadanlığı. Mətbəx üçün hər şey.